Azərbaycanda böyük bir jurnalist ordusu var. Onların yarısı gözünü məhz bu binəyə tikib. Jurnalistlər üçün tikilən binanın təmir işləri başa çatıb. Bina öz sakinlərini gözləyir. Bakının Bibi Heybət qəsəbəsində jurnalistlər üçün tikilən binanın həyətində artıq abadlıq və yaşıllaşdırma işləri gedir. Jurnalistlər üçün verilən bina 2 blokludur. 17 mərtəbədən ibarət olan binada 156 mənzil var. Bu evlər prezidentin jurnalistlərə hədiyyəsi adlandırılır və onların verilməsi prezidentin səlahiyyətindədir. Mənzillərin jurnalistlərə məhz mətbuat günündə, yəni iyulun 22-sində veriləcəyi gözlənilir. İyunun 15-də Mətbuat Şurası Bakıda jurnalistlər üçün tikilmiş binanın mənzillərinin sahiblərini müəyyənləşdirilməsi üzrə redaksiyalardan irəli sürülən namizədlərdən, eləcə də fərdi müraciət edənlərdən sənəd qəbulunu başa çatdırıb. Mətbuat Şurasından Yurd TV-yə verilən məlumata görə, 3-ədək namizəd irəli sürmək hüququna malik 27 gündəlik qəzetdən 74 jurnalist mənzil almaq istəyir. Onlardan 4-ü 30 yaşa dək, 31-i 30-40, 27-si 40-50 yaş aralığında, 12-si isə 50 yaşdan yuxarı olan şəxslərdir. Yeri gəlmişkən 27 qəzetin heç də hamısı 3 namizəd irəli sürməyib. Bundan başqa Mətbuat Şurasına 3-ədək namizəd irəli sürmək hüququna malik 14 informasiya agentliyindən cəmi 23 jurnalist mənzilə iddialıdır. Onlardan 12-si 30-40 yaş, 4-ü 40-50 yaş arasındadır, 7 nəfərin isə yaşı 50-dən yuxarıdır. İnternet xəbər portalları, jurnallar və həftəlik qəzetlər bir namizəd irəli sürmək hüququna malik olublar. İnternet xəbər portallarından 6, jurnallardan 6, həftəlik qəzetlərdən isə 34 namizəd irəli sürülüb. Xəbər portallarından irəli sürülmüş 6 namizəddən yalnız birinin yaşı 40-dan artıqdır. Digər 5-i 30-40 yaş aralığındadır. Jurnallardan irəli sürülmüş 6 namizədin hamısının yaşı 30-40 aralığındadır. Həftəlik qəzetlərdən irəli sürülmüş 34 namizədin yaş göstəricilərinə gəlincə, onlardan 8-i 30-40, 12-si 40-50 yaş aralığında, 14-i isə 50 yaşdan yuxarı olanlardır. Mətbuat Şurasına fərdi müraciət edənlər də var. Belə ki, quruma ümumilikdə 94 qələm sahibi mənzil üçün müraciət edib. Bu jurnalistlərdən 24-ü 30-40, 19-u 40-50, 28-i isə 50-60 yaş aralığında olan şəxslərdir. Fərdi qaydada müraciət edənlərin 24 nəfərinin yaşı 60-dan yuxarıdır. Beləliklə, mənzillə bağlı 27 gündəlik, 34 həftəlik və aylıq qəzetdən, 14 informasiya agentliyindən, 6 xəbər portalından və 6 jurnaldan müraciət daxil olub. Başqa sözlə, redaksiya xətti ilə quruma 143 jurnalistin adı təqdim edilib. 94 nəfər isə fərdi qaydada müraciət edib. Ümumilikdə mənzillə bağlı 237 nəfər müraciət edib. Onlardan 36-sı ailə vəziyyətinə görə subaydır. Mənzil almaq istəyən televiziya jurnalistlərinin sənədləri isə Milli Televiziya və Radio Şurasına yığılıb. Zümrüd İbrahimova, Emin Şahverdizadə, Yurd Xəbər.